Uşaqlar, salam. Bugün sizinlə təkrar edəcəyimiz mövzular kompüterin quruluşu və iş üçün ona lazım olanlardır. Gəlin, başlayaq. Uşaqlar, biz bilirik ki, kompüterin çalışması üçün ona aparat təminatı və proqram təminatı lazımdır. Bəs yaxşı, bu aparat təminatı və proqram təminatı nədir və bir-birindən nə ilə fərqlənir? Aparat təminatı kompüterin tərkibinə daxil olan bütün qurğulardır. Hansı ki, biz kompüter otağına daxil olarkən ilk öncə aparat təminatını görürük, yəni kompüterin qurğularını görürük. Hansı ki, onlara biz toxuna bilirik, klaviatura, siçan kimi onlar kompüterin aparat təminatına aiddir. Hal-hazırda ekranda görmüş olduğumuz periferiya qurğuları da kompüterin aparat təminatına aiddir və biz bilirik ki, bütün bu periferiya qurğuları informasiya ilə işləyir. Gəlin, bu qurğuların hər birinin informasiya ilə nə etdiyini yadımıza salıq. Monitor. Biz bilirik ki, monitor çıxış qurğusudur. Kompüterdə olan informasiyanı xaric edir və biz onu görürük. Skaner. Skaner giriş qurğusudur. Tutaq ki, biz boya ilə bir rəsim çəkmişik və onu kompüterimizdə iş masamıza yerləşdirmək istəyirik. Bu zaman biz əlimizlə çəkdiyimiz həmin şəkli skanerə yerləşdiririk və skaner həmin şəkli bizim üçün kompüter faylına, yəni kompüter şəklinə çevirir. Daha sonra biz onu iş masamızda qura bilərik. Növbəti qurğumuz qarniturlu qulaqçıqdır, hansı ki həm çıxış, həm də giriş qurğusudur. Ses informasiyasını həm daxil edir, həm də xaric edir. Uşaqlar, biz xatırlayırsınızsa, bu qurğuları 3 yerə ayırmışdıq. Giriş qurğuları, çıxış qurğuları, həm giriş, həm də çıxış qurğuları. Cədvəldən gördüyümüz kimi, giriş qurğusu skaner, mikrofon, çıxış qurğusu printer, monitor, giriş, həm giriş, həm çıxış qurğusundan qarniturlu qulaqçıq və hal-hazırda gördüyünüz interaktiv lövhəni də aid eləyə bilərik. Gəlin, qurğuların nə iş gördüklərini tapaq. Hal-hazırda biz ekranda qurğuları və onların hansı işlər gördüyünü görürük. Router bizə informasiyanın kompüter şəbəkəsi ilə ötürülməsi üçün lazım olan bir qurğudur. Bu qurğunu biz modem olaraq da bilirik. Printer. Printer qurğusu mətn və qrafik informasiyanı kağızda çap edilməsi üçün bizə lazımdır. Səs ucaldanlar və qulaqçıq. Səs informasiyasının xaric edilməsi üçün istifadə olunur. İnteraktiv lövhə kompüterə qoşulan qurğudur. İnformasiyanın həm xaric edilməsi, həm də daxil edilməsi üçün bizə lazımdır. Növbəti qurğularımıza baxaq. Web kamera. Web kamera kompüterə qoşula bilən video kameradır. Mikrofon səs informasiyasının daxil edilməsi üçün qurğudur. Skaner, kağız sənədlərini kompüter faylına çevrilməsi üçün lazımdır. Kompakt disklər və yaddaş kartları. Onlar bizə informasiyanın kompüterdən kənarda saxlanması üçün lazımdır. Yaxşı, bəs proqram təminatı nədir? Uşaqlar, biz bilirik ki, kompüterdə müəyyən işlər görərkən, yaz yazarkən, şəkil çəkərkən bunlar üçün müəyyən vasitələrdən istifadə etməliyik. Həmin bu vasitələr isə bizim proqram təminatımıza aiddir. Və xatırlayırsınızsa, proqram təminatını iki yerə ayırmışdıq. Sistem proqram təminatı və tətbiqi proqram təminatı. Sistem proqram təminatı kompüterin işini təmin edir. Tətbiqi proqramlar isə istifadəçilərin, yəni bizim kompüterdə müəyyən tapşırıqlar yerinə yetirməyimiz üçün bizə kömək edir. Gəlin, suallara cavab verək. Bloknot, WordPad tətbiqi proqramlardır, yoxsa sistem proqramlardır. Bu proqramlar bizə yazı yazmaq üçün lazımdır. Yəni, bunlar mətn redaktorlardır. İstifadəçinin istifadə etdiyi proqramlar isə biz bildik ki, tətbiqi proqramlardır. İnternet səhifələrinə baxmaq üçün lazım olan proqram necə adlanır? İnternetə daxil olmaq üçün istifadə etdiyimiz proqramları browserlar deyirik. Hansı ki, biz daha çox Google Chrome-dan istifadə edirik. Bu proqramlar isə biz istifadə etdiyimiz üçün aydındır ki, tətbiqi proqramlara aiddir. Windows, Linux, Android tətbiqi proqramlardır, yoxsa sistem proqramları? Uşaqlar, biz bilirik ki, bu proqramlar sistem proqramlardır. Windows əməliyyat sistemidir, həmçinin Linux-da və əməliyyat sistemi kompüterin əsas proqramıdır. Windows-da hansı düymə əsas menyunu çağırır? Windows-da Start düyməsi əsas menyunu çağırır. Uşaqlar, indi isə gəlin platformadakı tapşırıqlarımıza baxaq. Birinci tapşırıqda bizə burada verilən qurğuları iki sütuna bölməliyik. Kompüterə qoşulması mümkün olan və kompüterə qoşulması mümkün olmayan qurğular. Klaviatura, siçan, qulaqçıq, skaner bu qurğuları artıq biz tanıyırıq və bilirik ki, bu qurğular kompüterə qoşulması mümkün olan qurğulardır. Növbəti tapşırığa baxaq. Kompüterin işləməsi üçün onun proqram təminatı və aparat təminatı olmalıdır.
Bu tapşırıqda isə biz doğru olan fikirləri seçəcəyik. Əməliyyat sistemi olmadan kompüter işləyə bilməz. Bəli, bu doğru fikirdir. Əməliyyat sistemi kompüterin ən vacib proqramıdır. Əməliyyat sistemi tətbiqi proqram təminatıdır. Bu yanlışdır. Əməliyyat sistemi sistem proqramıdır. Əməliyyat sistemi istifadəçiyə kompüterə əmr vermək üçün lazımdır. Bəli, bu doğru fikirdir. Əməliyyat sisteminin köməyi ilə biz kompüterə müəyyən əmrlər veririk. Əməliyyat sistemi kompüterə istifadəçiyə əmr vermək üçün lazımdır. Bu yanlış cavabdır. Gəlin növbəti tapşırığa baxaq. Windows əməliyyat sistemində iş masası. Biz bilirik ki, iş masası ekranı kompüterə açarkən ekranda ilk qarşımıza çıxan qovluq iş masasıdır. Burada cavablarda gördüyünüz kimi rahatlıq üçün əsas ekrana çıxarılan qovluq. Düzgün cavabımız bu şəkildədir. Gəlin növbəti tapşırığımıza baxaq. Paint proqramını hansı üsulla açmaq olar? Uşaqlar, biz bilirik ki, proqramı hər hansı bir proqram açmaq üçün sıçanın göstəricisini onun üzərinə gətirib sol düyməni 2 dəfə klikləmək yaxud da əsas menyudan həmin proqramın adını yazıb axtararaq tapmaq, açmaq mümkündür. Növbəti tapşırıqda isə bizə 4 proqram verilib və bu proqramlarda yaratdığımız faylları gəlin proqramlarla birləşdirək. Biz bilirik ki, Scratch proqramında yaratdığımız fayl proqram adlanır. PowerPoint təqdimat redaktorunda hazırladığımız fayl təqdimat faylıdır. Bloknot vasitəsilə biz mətin sənədi yaradırıq. Eyni zamanda Paint vasitəsilə biz şəkil faylı yaradırıq. Uşaqlar, əlavə tapşırıqda isə sizi klaviatura trenajoru gözləyir. İkinci tapşırıqda isə Paint proqramında çəkdiyiniz şəkli qələmlə çəkilmiş şəkilə necə oxşada bilərsiniz? Onun alqoritmi yerləşdirilibdir. İpuclarını izləyərək həmin tapşırığı da yerinə yetirərsiniz. Bugünkü dərsimiz bu qədər. Növbəti dərslərdə görüşənədək. Sağ olun.